Məlum olduğu kimi ötən gün akşam saatlarında Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrim tərəfindən ordumuzun Ağdam rayonunun Qalayçılar kəndi istiqamətində yerləşən mövqeləri atıcı silahlardan atəşə tutulub. Atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Bəkirov Əli Şükürovlu yaralanıb. Qanunsuz erməni silahlı birləşmələrinin bu təxribatı cavabsız qalmayıb. Belə ki, ordumuz elə gecə ilə hərbçimizin yaralanmasına cevap olarak qəzəb əməliyyatı həyata keçirib. Ordumuzun həyata keçirdiyi qəzəb əməliyyatı çərçivəsində qanunsuz birləşmələrin infrastrukturuna ciddi zərbələr endirilib. Bundan başqa ilkin məlumata görə 5 terrorçu məhv edilib. Aydın məsələdir ki, Azərbaycanın sülh prosesinə təkliflərinə uzun müddət laqeyd yanaşan və bir sıra əsassız iddialarla hal-hazırda prosesə maneçilik törədən Ermənistan tərəfi bu təxribatlara əl atmaqla Vaşinqton görüşü ərəfəsində danışıqları pozmaq məqsədi güdür. Bu təxribatın Rusiyalı sülh məramlıların təşviqi ilə baş verdiyi de istisna deyil. Hər halda sözü gedən qanunsuz birləşmələrinin sülh məramlıların tam nəzarəti altında olması bunu deməyə əsas verir. Rusiyanın sülh məramlı qüvvələri orada yerləşən məhz bu prosesə nəzarət etməlidirlər və bu proseslərin qarşısını almalıdırlar. Separatçıların arasında olaraq vəzifələrin üstəsi ötəsindən gəlmir. Prinsip cəhətdən bu cavab atəşin də antiterror əməliyyatının elementi kimi qəbul etmək lazımdır. Ümumiyyətlə, son vaxtlarda bu ilk belə təxribat deyil. Tez-tez mövqelərimizi atəşə tutan və layiqli cavabını anında alan ermənilər hələ ötən ay sərhədimizə diversiya qrupu göndərmişdi. Amma Dövlət Sərhəd Xidmətinin sayıqlığı nəticəsində erməni diversantlardan ibarət dəstənin diversiya cəhdinin qarşısı alınmış 2 diversant saxlanılmışdı. Alınmış tapşırığa uyğun Azərbaycan ordusu adekvat cavab vererek döyüş tapşırığı yerine getirirler. Daha geniş miqyaslı antiterror əməliyyatı, orada separatçıları tərksilah edilməklə. Mən düşünürəm ki, belə bir vəziyyət yaranarsa, Azərbaycan ordusu, Azərbaycan Respublika Prezidenti Cənab İlham Əliyevin hər hansı bir əmrini yerinə yetirməyə hazırdır. Ancaq reallıq budur ki, qarşı tərəf nə məğlubiyyətə, nə də aldığı sarsıdıcı zərbələrə doğur. Belə ki, Ermənistan tərəfi yeni təxribatlara can atır. Bununla bağlı Azərbaycan tərəfi də tam məlumatlıdır. Fəruxda, Sarıbabada olduğu kimi bu yeni təxribatların da qarşısı layiqincə alınacaq. Düşmənə sərt və qətiyyətli cavab veriləcək.